Uşaqlıq daxili poliplərin müalicəsi hansı üsulla aparılır? Uşaqlıq daxili polipin müalicəsi histeroskopik üsulundandır. Histeroskop vasitəsilə uşaqlığa daxil olaraq polipi ayağı ilə bir yerdə tam qansız şəkildə və selektiv olaraq yalnız polip götürülür. Bu üsul vasitəsilə polipin götürülməsi zamanı uşaqlığın digər divarları intakt qalır, yəni zədələnmir. Bunun isə ən əsas üstünlüyü və avantajı nədir? Əməliyyatdan sonraki dönəmdə uşaqlıq daxilində bitişmələr yaranmır və sonsuzluğa heç bir səbəb formalaşmır.